Herkese selam. Kızlar təzə bir vlog başlayıram. İndi rəfiqəm mənə zəng edib, deyir ki, mən sizin evin yanındayam, maşını ustaya vermişəm və hal-hazırda sizə qonaq gəlirəm. Mən də bu vəziyyətdə. Təbii ki, indi makiyaj edib paltarı geyinəcəm və ola bilər ki, onunla bir yerdə arasa gedərəyim. İnstagramda kəşfiyyətdə bir dənə blogger qabağıma çıxdı. Öldüm gülməkdən. Qız belə şkafdan yubkanı çıxardır və belə deyir, bunu deyir şkafdan dastavat edirik. İndi mən də bunu şkafdan dastavat edirəm. Çox gözəl paltardır, indi bunu geyinəcəm. Və qızlar, oldum glamurka qız. Burada da belə bir deşi 100% glamur qız. Bu deşi varsa deməli glamurdur. Amma bir şey var ki, problem bu paltarın. Həqiqətən gəzərkən əziyyət çəkirəm. Belə yavaş-yavaş gəzməliyim ki, bu paltarda qaçmaq fürsəti yoxdur. Həqiqətən çox neudobnudur. Amma qəşəng görsənir, həm də ki, figuranı tam belə saat formada. Əslində, paltar da ona görə geyinmişdim. Düşünürdüm ki, biz harası birlikdə gedəcəyik. Amma axırda qərara gəldik ki, hələ evdə oturaq. Rəfiqəm isə 5 dəqiqə sonra artıq bizdə idim. Və nəhayət ki, Narmişka gəldi. Nəhayət yox, 3 dəqiqə ucə burada idi. Və təbii ki, əli boş gəlməyib. Mən bu qızı axırda döyəcəm. Amma neyniyə də ucə getirib. Ucə bu dəfə yox, növbəti dəfə. Mən artıq bilirəm bu hansı tortdur, Narmiş. Hansı? Bu, təzə çıxan azan tortada. Mən qaqras onu sınamaq istəyirdim. Həqiqətən düşünürdüm ki, alım sınayım. Aaa, nə yaxşı ki, Narmişka, bunu aldın. Qıstaydı, məndə xolodilnikdə marojna var. Hansını ki, Eyşən alıb. Əsəl, kalbası olsun. Kalbası bununla. Bununla kalbası. Belə bir tort. Baxacaq indi dadına. Neçə idi bu, Narmiş? 18 manat. 18 manata bu boydası. Bəzilər tərifləyirlər bunu, bəzilər əksinə deyirlər ki, heç tərifə layiq tort deyil. İndi öz verdiktimi videoda deyəcəm sizə. Təbii ki, mən həmişəki kimi təklifim bu marojnadır. Əslində, dünən mama bu marojnanı sınadı və dedi ki, heç də dadlı deyil, heç də bəyənmədim. Nəcə belə tərifləyirsən, amma mən həqiqətən çox bəyəndim. İndi sən denən Narmiş necədir? Adi marojnadır, amma şokolada çox dadlıdır. Turş məzədir. Bu məşhur tortu mən də sınadım. Nə deyim sizə, pis deyil dadı əslində, amma o dərəcədə wow bir effekti almadım. Zövqlər həqiqətən müxtəlifdir, yəni ki, ola bilər kimsə sevir, bəyənir. Məncə də pis deyil, amma super də deyil. Təkrar alardım mı? Narmişka incimə məndən, ümid edirəm ki, incimirsən. Yəni ki, o qədər də bəyənmədim açığı. Azan başqa tortları daha çox sevirəm. Pis deyil, mükəmməldir, amma super də deyil məncə. Üstündəki qat belə suflə formasındadır, bərkdir və şirindir. Bu dərəcədə şirin mən çox da xoşlamıram. Bir mövzuya da aydınlıq getirmək istəyirəm. Rəylərdə gördüm ki, hamı soruşur. Bəlkə də bəziləri heç hissələmədi, amma çoxsu yazırdı rəylərdə ki, niyə görə videoları silmişdin? Açığı silməmişdim, sadəcə bağlamışdım dostupu sevgilimlə bağlı videoların hamısının. İndi isə sual niyə görə? Sadəcə biz dalaşmışdıq o gün. Və mən götürdüm, hamısını bağladım ki, o qorxsun ki, hamısını silmişəm. Əslində silməmişdim. Biz dalaşanda maksimum 2 gün danışmırıq, sırazu barışırıq. Bundan əvvəl İnstagramda bir-birimizin dostluğunda var idi. Sadəcə hər dəfə dalaşanda silirdi, bir-birimizi bloklayırdı. Sonra fikirləşdim ki, heç əlavə eləməyim. Yəni ki, o qədər bir-birimizi silmişik, bloklamışıq ki, ucu axot yoxdur təzdəndən follow atmağa. İndi isə barışanda heç başlamırıq bir-birini izləməyə. Ümumiyyətlə, sevgilim çox da sosial şəbəkələrdə aktiv deyil. Storiesləri çox da paylaşmır. Mən yadıma gəlmir ki, nə vaxt stories paylaşsın. Şəkilləri çox da bölüşmür. Deyəsən, bir dənə də şəkili yoxdur profildə. Mən səhv eləmirəmsə. Ona görə mənim onu izləməyim çox da məna yoxdur. Çünki orada dəyişiklik olmur və ona görə onu Instagramda demək olar ki, stoklamıram. O isə əksinə hər bir xırdalığa baxan bir insandır və ona görə mənim profilim açıqdır. Hər zaman gerib baxa bilər. Məni izləmək məcburiyyətində deyil. İndi isə desəm ki, sizə nəyin üstündə dalaşmışdıq, öləcəksiz gülməyindən. Ona görə özümü gülünc vəziyyətinə salmayım. Yaxşısı heç danışmayım. Çox xırda şeylərdir. Sadəcə fikirləşdim ki, buna aydınlıq gətirim ki, növbəti dəfə siz bu dərəcədə narahat olmayasınız. Yəni ki, videolarım itsə, narahat olmayın. Çox güman ki, nəsə bir dava olub, sonra təzdəndən yenə gələcək o videolar. Amma əgər görsəz ki, çoxdandan silinib videolar və yoxdur, o zaman yalnız narahat olmağa başlayın. Biz burada oturub Narmişka ilə söhbət edirik ki, bahalı brend makiyaj vasitələri almaq çox da mənalı deyil. Mən əvvəllər də deyirdim ki, 50 manatdan yuxarı kosmetik vasitə almaq çox da məsləhətsizdir, pul itkisidir. Vizajist onu deyir.
Çok hoşuma geldi bu dodağ combo. Bir tane izleyicilerime göster görüm. Neler tətbiq eləmişsən? Pupa karandaş 64 nömrəm. Ver yaxından göstereyim bu arı. Pupa karandaş. Bir de nam. Bahar sudan almışam. Böyle bir şeydi nam. Buna bənzər Maybelline'in bleski var məndə. Deyəsən səndə də olmalıdır ondan. Hmm. Amma bu daha gözəl parıldıyor məncə. Sadəcə məndə blesklər o qədər çoxdur ki, qızlar. Gücün özümü saxlayıram ki, təzə nəsə almamaq üçün. Qızlar, rəfiqəm getdi. Mən isə getdim öz trend yol bağlamanı götürdüm. Təəssüf ki, telefonumda zaryadka çox az idi. Telefonu evdə qoymuşdum. Getdim, götürdüm. Burada deməli blender demək istəyirdim. Toaster. Mən sizə bunu sifariş edərkən Instagramda bunun linki də qoymuşdum. Burada kosmetiçka və bir maşınım üçün aksesuar. Bir bağlamanı qızlar açdım və içindən belə bir gözəl toaster çıxdı. Sizlər üçün videoda çəkdim. Mən packing həm shots-a yüklədim, həm də ki Instagramda artıq bu video mövcuddur. Ən əsası da ki, qızlar bunun qiymətidir. Yəni ki, özünüz də mənə inanmırsınızsa, gedib mağazalarda maraqlana bilərsiniz. Philips toaster ümumiyyətlə neçiyədir? Ən ucuz Yumiko'da idi və Yumiko'da 80 manat idi deyəsən. Amma mən bunu 37 manat əldə eləmişəm. Çatdırılma xidməti isə 10 manat. Amma yenə də çox sərfəli olur. Çünki yarı qiymətə əldə eləmiş olursunuz. Həm cihiz kimi alıb qırağa qoymaq olar, həm də ki günlük istifadə üçün yararlıdır. Bizdə kuxunada isə xladilnik qara olduğuna görə lap super görsənir. Bunu da çəkdim, qızlar paylaşdım. O qədər bəyəndim, o qədər gözəldir. Həqiqətən tərifə layiqdir. Sadəcə videoda o qədər də yaxşı düşmür, amma dəhşət var oldum. Öz qiymətinə həqiqətən dəyər. 5 manatlıq kosmetiçkalarına bir deyil. Amma nədən səyifim gəlir bunu istifadə eləmək. Abratna buradakı şeylər çıxardıb, qırağa qoymaq istəyirəm. Təzə qalsın. Ümumiyyətlə, blogerlər tərəfindən çox təriflənən məhsullar məndə həqiqətən uğurlu çıxır. Bunu da həminçinə düşünə bilərsiniz ki, adi plastik bir qabdır da, kosmetiçkadır. Amma həqiqətən yox, keyfiyyəti doğrudan da mükəmməldir. Artıq bizdə oca adətdir, yəqin ki, siz də öyrəşmisiniz. Aldığım məhsulları hamısını sizinlə bölüşürəm. Sadəcə bunlara aid ayrı bir dənə video çəkəcəm. Shots həm Instagramda paylaşacam. Amma istifadə eləyəndən sonra, hələ ki, bağlı vəziyyətindədir. Bugün axşam gəlib çəkəcəm. Və sonra istifadə edib, hardasa bir həftə sonra mütləq sizin üçün video çəkib paylaşacam. Bu ağardıcı kremdir. Mama çoxdandan məndən istəyirdi və gördüm ki, çoxsu bunu tərifləyir. Bu isə bronzlaşdırıcı. Mama ağarmaq istəyir, mən qaralmaq. Mənə görə belə bir şey aldım özüm üçün. Və sıvırıtqa. Sıvırıtqa kremdən əvvəl tətbiq olunur. Məncə yaxşı çıxmalıdır. Bunlar trend yolda satılır. Bayırda isə hava gözəldir. Artıq saat 6-dır. İndi istəyirəm tez çimim, makiyaj edeyim və gedim biraz mağazaları gəzim. Həm də ki, evdə çox oturaq vəziyyətində oluram deyə biraz gəzmək istəyirəm. Mən artıq qızlar çimdim. Bu paltar ola bilsin videoda, daha doğrusu həyatda da biraz qırışlı görsənir. Sadəcə bunun parçası belədir. Yəni ki, tam ideal olmur. La bütürüyəndə də şeyindən sifariş eləmişdim bunu və şəkildə tamamilə başqa cür idi. Gələndən sonra gördüm ki, parçası belədir. Bugün isə bunu geyinəcəm. Nədənsə axşam bu videonu çəkib bitirəndən sonra mənim ağlımda elə qalmışdı ki, o qədər çəkmişəm. Yəni ki, yolda özüm-özümə düşünürdüm ki, ayda nə uzun maraqlı vlog alınacaq. Sonra hamısını yükləyəndə proqrama gördüm ki, cəmi 25 dəqiqədir. Fikirləşdim, ayda buna nə video eləyəcəm. Ay, telefonum. Həqiqətən bu yazıq necə işləyir? Bu düşdü telefonun üzərinə, telefonu da təbii ki yerəm. Liftdə look qızlar, bu sumkanı da götürdüm. Hər dəfə bunu götürürəm, o qədər sevdim bunu həqiqətən. Hər bir lookla uyur, həm də ki çox balacadır, dəhşət gözəldir. Evdən uşa çıxırdım, sonra gördüm ki, Temuda mənə bildiriş gəlib ki, mənə 200 manatlıq kupon verilir. Mən açıq əvvəl inanmadım, fikirləşdim ki, lox axtarırlar, amma yox, sifariş edəndən sonra mənə həqiqətən 200 manatlıq kupon verdilər.
Evdən biraz geç çıxmışdım, amma mağazada həqiqətən o qədər insan var idi. Mən belə başa düşdüm ki, rahat nə isə premyerka eləmək istəyirsinizsə, səhər vaxtlarında gəlin. Siz sadəcə arxa planına fikir verin. O qədər insan var idi, saat 9 idi. Premyer işinələrdi həminçindən növbə idi. Və ora girərkən sıraz özünə bir neçə dənə razmer götürmək lazımdır. Yoxsa siz razmerin dalınca getsə, sizin yerinizi yenə də tutacaqlar. Maraqlı endirimli məhsullar çox idi, bu qədər şey götürdüm. İlk öncə bu koftadan başlamaq istəyirəm. Mənə balacadı gördüyünüz kimi. XS-dir, çox dardır və rahat özümü idarə edə bilmirəm. Şalvar isə super oturdu mənə görə. Çoxdandan belə bir şalvar istəyirdim. Rəngi də möhtəşəm, tam mənim maşın rəngdən. Qiymətləri qızlar səhv deyə bilərəm deyəsən 36 manat idi. Ümumiyyətlə, New Yorker-dan sizə məsləhət görərdim ki, yalnız indirim zamanı nəyisə alasız. Çünki mən 40 manat aldığı şalvar sonra 10 manata düşəndə həqiqətən çox pis oldum. Bunu isə təsadüfən gördüm. İndirimdə 25 manat idi və dəhşət gözəl idi. Keyfiyyəti mükəmməl və axşamlar birazdan İndi havalar soyuyacaq və axşamlar geyinmək üçün idealdir. Ağ elə bir universal rəngdir ki, lüboy bir rəngli kropla kombin eləmək mümkündür. Bunu geyinən kimi başa düşdüm ki, 100% götürəcəm. Çox incə və zərif görsənir məncə. Sizcə necədir? Yazın reylərdə. Ümumiyyətlə, əgər offline nə isə alıram, 100% ya New Yorker olacaq, ya da ki, Zara bu iki mağazanı dəhşət çox sevirəm. Bəyəndiklərimi hamısını götürmək fikrində idim. Sadəcə kassaya yaxınlaşaraq təəssüf ki, sistem donmuşdu və ola bilər ki, 2 dəqiqə sonra işləyəcək. Idi, amma gözləməyə təəssüf ki, vaxtım olmadı. Ona görə qızlar çox təəssüf ki, bəyəndiklərimi ala bilmədim. Amma vaxt tapıb mütləq alacağam, bəlkə də başqa mağazalarda gəzəcəm, bəlkə sizin üçün vlog da çəkəcəm, shopping vlog. Bu jeans jiletka və yaşılkada heç də gözəl görsənmirdi, amma eynində super. Qabağı biraz uç bucaq olduğuna görə beli çox gözəl, zərif və incə göstərir. Qiyməti deyəsən endirimsiz 38 manatdır. Məncə dəyər, bunu da alacaq idim, qaldı əlimdə. Bunu məncə həm yayda geyinmək olar, həm qışda uzun koftayına, uzun qol koftayına daha doğrusu. Siz isə öz fikirlərini mütləq rey bölməsində yazın. Bunu isə geyim otağa götürəndən sonra gördüm ki, 13 manatadır. Belə bir şey 13 manata heç vaxt görməmişdim. Məncə çox gözəl görsənir. Sadəcə razmer olaraq biraz balacadır. Yenə də XS götürdüm həmişəki kimi. Materialın özünün stylı elədir ki, elə bir ki, köhnəlmiş. Amma əslində çox köhnə bir şey kimi görsənir. Videoda tam bilinmir, təəssüf ki. Amma yenə də qiyməti nəzərə alsa, məncə yaxşıdır. Bunu götürməyəcəyim. Çox da bəyənmədim. İnsanlar növbədə gözlədiyinə görə tez-tez çəkirəm sizlər üçün, tez-tez geyinirəm ki, insanlar çox da gözləməsin. 9.99-a 10 manat yazmırlar. 9.99 psixologiyamıza təsir edirlər. Belə bir gözəl krop, rozu və rəngdə, göbəyi də çox da görsənmir. Məncə mükəmməldir, sadəcə burada ləkəsi var idi. Birazca gözləsəz, avqustda oca bunlar indirimə düşəcəklər, yarı qiymətinə almaq olar. Amma buna baxmayaraq yenə də alacaq idim, amma təəssüf ki, alınmadı. Çox bəyəndim bunu. Və axırıncı mənimlə premyer üçünəyə gələn paltar mənə görə biraz açıq oldu. Amma gözəl zaqar rəngdə xanımlarımız geyinirlər və çox da yaraşır belə geyimlər. Bel hissəsi mənə görə biraz abartılıdır və özümü birazca diskomfort hiss elədim. Amma paltar həqiqətən çox gözəl idi və bu paltarı mən başqa bir dənə xanımda Targovada görmüşdüm. Onun üzərində qızlar o qədər gözəl görsənirdi. Mən isə geyinəndən sonra gördüm ki, əsas paltar deyil, əsas onun figurası idi. Qızlar uşa alırdım, amma çox təəssüf ki, kassada gördüm ki, sistem donub və gözləmək lazım olacaq. Məndə vaxtım yox idi gözləməyə, ona görə gedirəm. Və gəlmişim mənim ən sevdiyim məkanlardan biri olan Madoya. Açığı ac deyirəm, bilmirəm indi nə götürəcəm. Çox güman ki, nəsə bir maraqlı şirniyyat götürəcəm. Bunların şirniyyatları super olur da həqiqətən. Çox da şirniyyat sevən birisi deyiləm, amma ac da deyiləm, ona görə nəsə götürməyə məcburiyyətindəyəm. Belə bir şey ola bilər, çox maraqlı. Marojanayı ni xəçü. Bu isə kebabları seçir. Bu deserti mən Madoda yemişəm, çox dadlıdır həqiqətən. Qiyməti 8.90 qəpi, super bir dadı var, bunu götürəcəm və çay. Mənim ən sadiq izləyicilərimdən biri Mamıçqamdır. Videolarını hamısını izləyir, özdəki bir neçə dəfə və məndən dünən irad tutub. Bilmirəm, inanacaqsa səmimiyyətimə ya yox, videolarım biraz gec çıxanda gəlib məni başlayır danlamağa. Amma deyir ki,
videolarıma bakıram deyir. Her şey əladır, kurban olum deyir. Bir dənə videolarını bilmirəm fikir vermişsiniz ya yox. Arada belə deyirəm. Bu həyatda deyirəm, videoda deyirəm. Amma deyirəm kurban olum videoda eləməm. Deyirəm ki, bir dəfə gəlib buradakı səhər sətində sınamaq lazımdır. 2 nəfər cəmi 33 manata. Belə bol görsənir. İndi bilmirəm dəqiq belə verirlər yoxsa yox. 4 nəfər üçün belə bir variant var. Mütləq gəlib sınamaq lazımdır. Həm mənə yaxındır, həm də ki, burada natural sok da verilir. Başqa səhərlərdə elə bir şey görməmişəm. Maraqlıdır. Qiyməti sizlər üçün axırda çəkdə göstərəcəm. Club sandwich set. Çox iştah açıcı görsənir əslində. Amma çox da böyük deyil. 2 nəfər üçün idealdır, mən düşünürəm. Baxır da insanlara baxır. Məncə çox dadlı görsənir. Ən sevdiyim yeməklərdən biri fettuccini. Əslində çox iştah açıcı görsənir, amma bu tarialka çox gözəl görsənir həqiqətən. Bu tarialkanı hardan tapıblar? Toçina şlapa kimi görsənir həqiqətən. Amma əsas dadı, əsas tarialka deyil. Vulkanım gəldi. Yanında da deyəsən bu marojnadır. İçərik. Bu da çay gəldi. Aramda stəkanda. İndi baxacam dadına. Daha doğrusu bir yerdə baxaq. Bu əslində belə tökülməlidir. Hə, tam istədiyim kimi ideal qızlar. İdeal sadəcə. Super. Nuş mənəm. Bəyəndim qızlar. Dəhşət dadlıdır. Dəhşətli dadım. Çaydan az qaldı, əlimdən düşüb sınsın. Atmosfer adısı da həqiqətən superdir. Bura dəfələrdə gəlmişəm və ən sevdiyim məkanlardan biri həqiqətən. 2 nəfər üçün şotumuz isə 46 manat tutdu, 11% isə servis haqqıdır mövcuddur. Gördüm ki, çay pulsuzdur, bu da çox sevindirici bir haldır. Sonra yadıma düşdü ki, hansısa blogger demişdi ki, Maduda çay pulsuzdur. Yediklərimizi əritmək üçün belə bir yer tapdıq, gəzməliyim. Hava da gözəldir əslində, çox da isti deyil. Ona görə gəzmək lazımdır biraz. Fizkultura. Gəlmişəm qızlar evə, indi düşünürəm sizinlə sağollaşım, yoxsa vlogu davam edəcəm. O səbəbdən isə mənim vloglarım birdən bitir, çünki mən konkret bilmirəm ki, nə vaxt axırıncı kadrı çəkirəm. Ona görə bu başdan sizinlə sağollaşmaq istəyirəm, birdən bundan sonra heç nə çəkməsə, deməyin ki, sağollaşmadı Ayka, abunə olmağı unutmayın. Baxın, görün burada mama nə yaradıb. Bu, mam nə deyirlər Azərbaycanca buna? Rusça buna malina deyirlər. Azərbaycanca bəs nə? Bunları marazelkaya qoyub qışda yemək üçün, yoxsa desertlərə əlavə eləmək üçün. Bunlar isə indi yeməlidir. Çay eləyəcəm özüm üçün. Gözəl dəmli çay və bunları yiyəcəm. Çox sevirəm bu meyvəni. Meyvə deyil də, daha doğrusu, nədir, gilə meyvə. Gəlbədə. Malacətsən, hər şey rus dilində dedin, super, kömək elədi mənə ana, çox sağ ol. Anam sadəcə ruski sektordur, ona görə təəssüf ki, bu sahədə mənə köməkli eləyə bilmir, amma çox sağ olun ki, siz rəylərdə hər zaman mən nəyisə səhv deyəndə mənə köməkli edirsiniz.